İradə İbrahimova. Çox gözəl, həmin gəlinlik indi də geyinilə bilər. Həmin makyaj saçda indi də edilə bilər. Məsəl üçün, əgər çiçəklər qoyulmasa, biraz çiçəklər abartı, onun çiçəklərin yerində nəsə yüngül kristallar qoyulsa, olar. Bizim həm gəlinlik mağazamda bu təzgah Helen modellər hələ də var. Və yəni bəyənildi. Elnarə. Elnarə xanım geyinilə bilər əslində, yenə də deyirəm, amma məsəl üçün bir bağlaca gəlinlik paltarına toxunuşlar olsa, məsəl üçün bu göbək nahiyyəsindəki transparan üstündə qaşlar olmasa, biraz fərqli naxışlar olsa, geyinilə bilər əslində. Saç tütün makyajda, məsəl üçün, o vaxt ki, dəb idi, indi bir o qədər də, yəni ki, o vaxtı maraqlı görsənirdi, indi biraz belə saç tütünləri etmirlər. Amma bu yaxınlarda özünüzə paylaşım etmişdi və yoldaşına itafən demişdi ki, mən geyinmişdim, sən niyə icazə verdin? Yəni, indi olsaydı mən bu gəlinliyi seçməzdim deyib öz gəlinliyinə. Bəlkə biraz açıq olduğu üçünmü, bilmirəm hər halda. Və bizim sevimli xatirəmiz, xatirə İslam. Gəlinliyin uzun şəkili yoxdur. Məsəl üçün... Belə idi, mən oturdu olmuşum. Hə, mən də olmuşum, bədənə balıq formasındaydı, bəli. Rıbqa deyirlər də, belə balıq formalı. Belə deyim də, saç düzümü, fatası, tacı, bəli, indi də elə saç, yəni ki, edirlər. Sadə qəşək. Bəli, yəni ki, sadə. Amma makyaj hal-hazırda gəlinlər belə makyajı etmirlər. O vaxtı, bəli, dəb idi, qara gözlər vurğulanırdı. Onda göy idi, səhv etmirəmsə, belə tünt göy idi. Mən bu tərəfdən qara görürəm, bəlkə... Bu şəkildə daha aydın görünür, biraz göyə çalırdı. Yəni ki, o vaxtı dəb idi. O ki, qaldı gəlinliyə, məsəl üçün, yenə də çətinlik çəkirəm. Var gəlinlər hansılar ki, geyinir balıq tərzdə. Seçimə bağlıdır, yəni zövqə. Növbəti şəkil təqdim edək. Sevda Ələkbərzadə. Bu da klasik gəlinlikdir, hansı ki, dəbdən düşmür. Deyib, burada nəsə, burada qazan qarışır. Gəlin o tərəfə sözləri. Deyib, mən heç bilmirdim, ərə gedib. Qazana duz təkən var. Çox üzrəm, qazan alüminium qazanlı, yoxdur. Mən bilmirdim, deyir, mən eşitdim. Deyir ki, mən bilmirdim, ərə gedib. Mən heç bilmirdim, ərə gedmişdi xanım. Bəli, ailə qurmuşdu Sevda xanım da. Çox təəssüflər olsun. Pis deyil, qəşəngi gəlinlik də həmişə dəbdədir. Sevda xanım da bəyəndi, Aksananın gəlinliyi Elşad Xosa ilə toy görüntülərindən. Aksananın da gəlinliyini məsəl üçün indi də geyinilə bilər, amma mən bu toyda da olmuşam, mən o vaxtı da saç düzümünü bəyənməmişdim. Çox belə, biraz belə lülə-lülə-lülə... Daha gözəl ola bilərdi. Daha sadə ola bilərdi. Aksananın siması biraz Avropa simalı qadındır. Makyajı gözəlidir, amma saç tüzümü bir o qədər də yox. Amma o demək deyil, Aksanin çıxsın mənə, söz atsın məndən qalma-qal eləsin. İstəmirəm, dostuq. Yəni, dostsuz deyə söz atıb qalma-qal edə bilər. Yox, dostuq, amma iradını bildirdim. Yəni ki, insanlar fərqlidir. Bir də görürsünüz, məsəl üçün, buradan deyilir ki, yox, qəhdi, mən idealam, mənə heç bir söz demək olmaz. Mən gözəllik deyirsəm məndə, atsan deyirsəm məndə, gözəl dəri deyirsəm məndə. Son günlər gündəmə gətirmişsən bu sözləri, ana. Allah rəhmət eləsin, qəni-qəni. Allah rəhmət eləsin, bəli. Nazvan xanım da gəlinliyi çox gözəl və... Hətta Natıvan 2-yə 3 gəlinlik giymişdi toyunda, səhv etmirəmsə. Burada biz bir görüntüsünü təqdim etmişik. Baxın, sadə saç tüzümü, sadə makiyaj və sadə paltar heç bir zaman dəbdən düşmür. Yəni ki, hal-hazırda da belə kimsə nigah qıla bilər. Toylar yoxdur təbii ki. Var mı növbəti şəkillərimiz? Rüzalə xanım, siz niyə görə toyları verirsiniz? Toylar olmadığına ona görə. Hə, dedik, biraz yada sala. Sina 506. Bu da Emma xanımdır, Emma Ələkbərzadə. Bu toy deyəsən çoxdan olub və gəlinliyi də belə tam görmədiyim üçün yandan... Əslində belə çox qısa çiyin üzərindən qolluqludur və sadə idi sinəsi belə bu şəkildə görünür. Çox. Geridə qalan gəlinlikdir. Yəni ki, indi geyinmirlər. Məsəl üçün, fatanın kənarında olan o işləmələri də etmirlər. Sadə tüylü olur transparan. Tüylü olur indi. Davam edək növbəti şəklimizdə. Kamilə Babayeva. Gəlinlik çox gözəl idi. Saç tüzümündə, makiyajına da mən özüm öz işimi şey etməyəcəm ki, indi düzgün olmaq. Yəni ki, indi burada mənim əl işimdir. Əslində çox-çox bəyənmişdim. Həm gəlinliyini, həm görüntüsünü.
elə bil ki, hər şey var, heç nə yoxdur amma. O qədər sadə və gözəl görünürdü ki, Kamilə. Allah xoşbəxt eləsin ailəsi, bütöv olanları. Bax, elə bu toydayız, məndən Sevdə Yahyayeva. Və biz necə orada görürüz? Bu toydan paylaşmışdın şəkili. Hardansa arxiv şəkili gəldi mənə. Vaspominaniya. Baxdım, belə dedim, haradaydı. Sizə də göstərərəm. Aha, yaxşı, biz reklam arasında baxacaq. Necə? Fikir bildirə bilərəm. Fikir bildirmək? Buyurun, işte. Mən gəlin patallardan başım çıxmır, orada nədir, nə deyil. İndi siz orada fikrinizi bildirin. Mən bu bəylərin üzlərinə baxırdım ki, onlar özlərini necə göstərir. Şəkildə an qalır da, yapışıb qalır. Bəzi bəyləri gördüm orada, inciməsin, heç kim. Elə bir şey nedir? Ayda mən evlənirəm. Subaylıq əldən gedirəm. Səncə çoxunuz da belə deyil. Adam vacihə də, o da var, düzdür. Amma məndə maşallah olsun, mən evlənməmişdim. 5 il qabaq insana tanıyandan sonra evlənmişdim. Bugünə kimdə əlhəmdullah yaşayıram. Və ona görə mən orada ancaq fikirləşirdim, gələcək həyatımı necə yiyəcəm. Nə gözəl, kəşki belə olsun. Bütün insanların fikri, məqsədi. Qazanlar alüminiumla deyildi. Mis, gümüş, belə. Biz söhbətimizə davam edəcək. Raminin ən çox bəyəndiyim tərəfi hər zaman ailəsinə böyük sevgisini etiraf etməkdən çəkinmir.